Salam, hörmətli dostlar. Baxın, bura Ceyranbatan yeni qəsəbədir. Baxın, hələ necə deyərlər, bir 5-10 dəqiqəlik yağış yağıb, görün buralar nə gündədir. Baxın, biz belə yaşayırıq, balotalar. Bura məktəb yoxdur, gördüyünüz kimi. Baxın, qapıların ağzı. Cəmaat hələ öz cibindən gətirdi. Bu qədər daş tökdü, bu qədər nə bilim, torpaq tökdü, neynədi. Baxın, bizim yaşayışımız, bax, budur. Bütün suyun içində, qapılar suyun içində. Görürsünüz. Hələ, burası belədir. Hələ siz bundan o tərəfi qabaqları görməmsiniz. Hələ ondan o tərəfini görməmsiniz. Burada görün vəziyyət nə yerdədir. Bizim yaşayışımız yoxdur. Xahiş edirik, müəyyən qurumlardan, bu işə baxan, aidiyyatı orqanlardan çox xahiş edirik. Bu məsələ ilə bağlı bu cəmaata, bu millətə kömək eləsinlər. Ən azından heç olmaya bu uşaqların məktəbə getdiyi bu yolları təmir etsinlər. Çox pis bir vəziyyətdəyik. Çox xahiş edirik.